isterdim. Bir de dəqiqləşdirmək isterdim. Benim sesim gelir mi? Bəli. Eyvallah. Qeyd etdiyiniz kimi mənim adım Aygündür, Aygün Ramazanova. Artıq 10 ildən çoxdur ki, insan resursları sayəsində çalışıram, fəaliyyət göstərirəm. Bu hal-hazırdakı yaratdığınız şərait üçün hər birinizə təşəkkür edirəm. Həm gəldiyiniz, həmçinin təşkilatçısı olduğunuz bu kurs vasitəsinə. Bugünkü təlim, əslində bunu tam da təlim adlandırmaq istəməzdim. Bu bir növ maarifləndirici təlim olacaq. Yəni, mən əsasən sevirəm təlim daha çox diskusiya şəklində olsun, amma burada daha çox mən danışacağım. İstənilən halda suallarla yəni qoşula bilərsiniz və ola bilər ki, hər hansı bir nitqimdə daha sürətli deyə bilərəm və yaxud da neysə mənə asan gəlir deyə ötəri keçə bilərəm. Yəni, çox xahiş edəcəm, əgər hər hansı bir punktda anlaşılmazlıq məqamı olacaqsa və yaxud da nitqimdə yenə bir daha deyirəm, sürətli deyəcəmsə, siz anlaşılmaz olacaqsa, yəni deyə bilərsiniz. Aha. Biraz sürətlidir. Sürətli danışıram, elə deyil mi? Okey, nəzərə alaram. Dəqiqə. Açığı çox istərdim sizdən də bir cavab alım ki, insan resursları sahəsində hər hansı bir təcrübəyə maliksinizmi, az, çox və yaxud da intern proqramı olsun və yaxud da fərq etməz. Ola bilər təhsil alırsınız bu sahə üzrə, yəni bununla əlaqədar da çatda yazsanız çox təşəkkür etmiş olaram. Mən indi birazdan qoşulacağım EGOV portalına. Orada işə qəbulla əlaqədar bütün prosedurları çalışacağım sürətli olmadan aramla izah edim. Əla. Portala daxil olmaq üçün, yəni bildiyiniz kimi EGOV başlığı ilə girsə kifayət edəcək və bu halda bizə belə bir portala giriş üçün qeydiyyat və portala giriş punktu verir. Yəni qeydiyyat bizə lazım deyil, artıq şirkətin qeydiyyatdan keçirilmiş müəyyən bir imzalı nömrəsi var. Daxil oluruq bu istiqamətə. Və burada xatırlatma etmək istəyərdim ki, bəzi şirkətlər elektron imza ilə daxil olur, bəzi şirkətlər isə asan imza ilə daxil olur. Yəni, prosedurlar demək olar ki, eynidir, xüsusi bir daxildə fərqlər yoxdur. Biz hal-hazırda asan imza ilə daxil olacaq. Və bu istiqamətdə Mətni yuxarı yazırıq. Yuxarıda qeyd etdim ki, mobil operatorlardan birinə istifadə edilir. Yəni bu SIM və yaxud da Baxtel nömrələrindən ola bilər. Burada isə istifadəçi ID-sidir. Yəni hər asan imzanın özünün istifadəçi ID-si var. ID-lər fərqlidir və məxfidir. Bizim hal-hazırda istifadə edəcəyimiz ID. Daxil oluruq və xahiş edəcəm digər tərəf təsdiq etsin. Burada gördüyünüz kimi pəncərədə nömrə yazılır. Bu nömrələr hər dəfə dəyişkəndir, bu şifrədir. Nə üçün tətbiq edilib? Bu, onun üçün tətbiq edilib ki, yəni ola bilər elektron imza kimisə əlinə keçə bilər və bu prosesləri sərbəst şəkildə edə bilməsin deyə belə bir kiçik maniyə yaradıblar. Mobil nömrələr bəzən HR-larda olur, bəzən ola bilər ki, mühasiblərdə də ola bilər. Çünki qarşılıqlı biz çalışırıq. O baxımdan həmin işlədəcəyiniz nömrə hazır olun ki, daha çox mühasiblərdə olsun. Gördüyünüz kimi belə bir səhifə açılır və bu səhifədə əsas bir nüansı deyəcəm dostlar. Mən çalışacağım.
hocam size yine de derim, mariflendirme yönünden de alava praktik yollardan da size izah edeyim. Yani ki bu nedir? Keçip deyip geçmeyi istemiyorum. Yani esasen karşılaşacağınız çetinlikler olabilir ki her hansı bir səhvliklər, yani özümümdə ve eləcə də öğrettiğim hansı ki uşaqlar var, onlar da etdikleri səhvlər dəfələrlə yani təlimdə iştirak edirlər. Bax, merak, birlikte işlediğimiz gənclər de olur. Öğretirik. Esasen yine de buna diqqətli yetirin. Yani baxın, burada yukarıda yazılıb vətəndaş və sahibkar. Bütün prosesleri bilirlər, ama bu hissədə unutkanlık yaranır. Yani hatta bu yaxınlarda bir gənc gedir, həyəcan dolu zəng edir ki, Aygün xanım, mən daxil ola bilmirəm, nə edim? Və belə bir məqama gəldik, çatdıq ki, sən demə şəxs yalnız vətəndaşda qalıb, vətəndaşla siz şirkətin proseduruna daxil ola bilməyəcəksiniz. Yəni burada diqqətli olub, daxil olacaq sahibkar. Sahibkarı seçəndən sonra burada punktlar verilir bizə, bütün xidmətlər. Yəni bizə əsasən bu lazımdır, bu istiqamətdən istifadə edəcəyik. Və burada görəcəksiniz ki, bütün istiqamətlərə girdik. Burada pəncərələr var. Yəni bunlar nədir? Nazirliklərin, hər hansı bir xidmət sektoru olan açıq səhmdar cəmiyyətlərin və s. Görürsünüz, burada onların adları qeyd olunubdur. Ups. Və bu çox genişdir. Bizə isə lazımdır Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi, yəni müqavilə ilə əlaqədar olan, bizə lazım olan punkt buradır. Daxil olduqdan sonra burada görəcəksiniz müxtəlif yerlər var. Bizə hal-hazırda faktiki olaraq lazım ola biləcək yer əmək müqaviləsi bildirişlərinin qeydiyyata alınması və bu barədə şey götürənə məlumatın verilməsi. Diqqətli olun, bizə əsasən bu bölmə lazımdır və yenə də deyirəm, əsasən gənclər bu hissədə çaşırlar ki, hansı hissəyə daxil olum, necə olum, yəni bura girmişəm. Və bir də nüansı çatdırım ki, yerə önəm verməyin. Yəni belə bir gəncimiz var idi. Saymışdı ki, mənim öyrətdiyim müddətdə 5-ci yerlə daxil olurdu, amma bu yerlər dəyişə bilər. O baxımdan yerin adını yadınızda saxlayın. Yerləşmə məkanını yox. Ola bilər yuxarıya qalxa bilər, ola bilər aşağıya enə bilər. Əsasən budur. Daxil oluruq və nəhayət İndi səhifəyə daxil olacaq, amma yəqin ki, eşitmiş olarsınız, bu portal bir qədər ləng işləyir. Bu da normal bir şeydir, çünki data çox genişdir, onların açılması vaxt tələb edir. İndi bəxtimiz gətirdi, nisbətən asan açıldı, amma bəzən bu da çəkə bilər. Bu səhifədə gördüyünüz kimi bizə bildirişlər gəlir. Yəni bu bildirişlərin gəlməsi sizi narahat eləməsin. Bəzən gənclərimiz deyir ki, mən istəmirəm bunlar gəlsin, amma bunların gəlməsi vacibdir. Çünki ola bilər ki, hər hansı bir əmək qanun vericiliyində və yaxud da iş sahibkarlarla əlaqədar hər hansı bir yeniliklər ola bilər və biz həmin yeniliklərə qaçırmış ola bilərik. Amma bu pəncərə vasitəsilə isə bizə gördüyünüz kimi istənilən yenilikləri göstərir ki, baxın, xəbərdar olun ki, belə bir yeniliklər var. Bunları sona kimi baxa da bilərsiniz. Məlumatda olmağınız yaxşı haldır. Daha sonra yeni bir bildiriş var. Bu son dönəmlərdə yaranıbdır. Yəni bu bildiriş əvvəllər yox idi. Mənim çox sevdiyim bir xidmətdir bu. Yəni məlumatınız var ki, hər bir işə götürən zaman vacib olan sənəd şəxsiyyət vəsiqəsidir. Yəni sənədlərdən biri təbii olaraq şəxsiyyət vəsiqəsidir. Və biz insan resursları şöbəsi olaraq yəni bizim əsas işlərdən biri də sənədlərin vaxtı-vaxtında yəni belə deyək, check-up olunması ki, vaxtı bitməmiş olmalıdır, etibarlı olmalıdır və yaxud da ola bilər ki, kimsə yaşayış yerini dəyişib daimi sürətdə sənəd dövriyyəsini nəzərdən keçirməliyik. Bunu biz indiyənə qədər nə edirdik? Excel-də baza yaradırdıq və orada kimlərin ki, şəxsiyyət vəsiqəsi nə zaman bitəcək, onunla qədər vaxtaşı daxil olurduq, baxırdıq və şəxslərlə əlaqə saxlayırdıq. Bunu sağ olsun EGOV artıq elə bir təkmilləşdirib ki, həmin Excel artıq aradan çıxıb və bizə belə bir bildiriş vasitəsilə göstərir ki, gördüyünüz bu şəxs
senet vəsiqəsinin bitməsinə bir aydan az vaxt qalmışdır. Bu artıq bizə xəbərdar edir. Yəni bu özü yenə də deyirəm gözəl bir keyfiyyətdir. Yeni yaranıbdır və mən bunu tamamilə dəstəkləyirəm. Daha sonra yenə xəbərdarlıq gəlir ki, bunu da biz özümüzdə qeydiyyatını aparırdıq, amma artıq EGOV təkmilləşdikcə belə bir funksiyanı bizə vermiş olur. Nədir bu? Bildiyiniz ki, müqavilələr müddətli və yaxud da müddətsiz bağlanır. Yəni, müddətli bağlanırsa, vaxtaşırı bizə baxırdıq ki, kimlərin müddəti bitibsə və onları yenilə əlaqədər. Artıq amma bizə EGOV portalı bu xidməti təqdim edib ki, göstərir ki, baxın, bu şəxslərin müqaviləsinin bitməsinə bir aydan az vaxt qalmışdır. Bunu da kontrol etməyimiz üçün, yenə də deyirəm, mən dəstəkləyirəm. Aha, və bu pəncərəni daha çox çalışacağım aramla izah edim. Yenə də deyirəm, ilk dəfə ola bilər kimlərsə ilk dəfə görür, ola bilər kimsə təkrarən görür, amma çalışacağım izah. Elə şəkildə edim ki, inşallah məndən sonra portalda rahat istifadə edə biləsiniz. Burada görürsünüz, işə götürən haqqında məlumatdır. Yəni, bura bizə daxil olmamıza ehtiyac yoxdur. Əmək müqaviləsi bildirişlərinin daxil edilməsi üçün səlahiyyətlərin verilməli. Əmək müqaviləsi bağlamaq səlahiyyəti olan şəxslər. Baxın dostlar, bu yuxarıdakı üçlüyə əsasən istifadə etmirik. Yəni, bizim daha çox istifadə etdiklərimiz aşağıda olanlardır. Hər birini bir-bir göstərəcəm və sadalayacağım və izah edəcəm ki, bunlar bizə nə üçün lazımdır. Amma sizə bir şey deyim, bu portalı 2014-cü ildə bizə verəndə iki dəfə və həmin o nazirliyin əməkdaşları bizə dönə-dönə tapışırdılar ki, portaldan çox maksimum diqqətlə, yəni çox belə deyək də səhv etməyə çıxmayan, hər hansı bir lazım, yəni sizə lazım olmayan yerə girməyə çalışın ki, etməyəsiniz. O qədər bizi qorxutmuşdular ki, mən inandırım ki, sizi mən bu hissələrə hardasa son illərə qədər əl toxunmurdum ki, bunlar nədir belə? Yəni o qədər məndə artıq qorxu yaranmışdı. Amma zamanla artıq bir maraq gəldi ki, bu hissələrə toxunum, görün bunlar nədir? Yəni, məlumat verim ki, EGOV-da hər hansı bir hissəyə daxil olmağınızdan qorxusu yoxdur. Yəni, daxil olacaqsınız, yetər ki, orada hər hansı bir prosedurlar etməyəsiniz. Yəni, haradasa tıqlamayasınız, nəyəsə təsdiq etməyəsiniz. Hazırda girəcəm ki, sizdə təəssürat yaransın, bu nədir? Baxın, birinci punkta girdik. Burada şirkətin qeydiyyatıdır. Şirkətin qeydiyyatı nə əlaqədar SSN nömrəsi, VÖN, şirkətin hüquqi ünvanı, faktiki ünvan da qeyd olunur. Adətən eyni ünvansa yazmağa ehtiyac yoxdur. Mobil nömrəsi və burada gördüyünüz kimi yeni məlumatları daxil et hissəsi var. Ola bilər ki, sizə hər hansı bir informasiya daxil edəsiniz. Yenə də deyirəm, hər hansı bir yerə daxil olmaqdan qorxmayın. Yəni biz salazaq ola bilərik bura və burada görürsünüz e-mail nömrəsi var, mobil nömrə var, yəni istədiyimiz e-maili təbii ki şirkətə aid olan e-maildən söhbət gedir. Qeyd edirik bura, mobil nömrəsini qeyd edirik, əlavə nömrəni də qeyd edə bilərik və qeyd etdiyimiz informasiya gəlir bura düşür. Görürsünüz artıq burada qeyd olunur ki şirkətin e-maili, mobil nömrələri nədən ibarətdir. Və bu punkt bundan ibarətdir. Yenə dedirəm, bizim hər hansı bir, artıq əgər siz işləyəcəksinizsə və sizə EGOV-u hazır şəkildə verəcəklərsə, bunları doldurmağı, yəni sizlik deyil, yəni sizə hazır şəkildə verilmiş olur. Burada diqqətli olun, bunu çox şəxs bilmir. Yenə dedirəm, mən özüm öz təcrübəmdən bu EGOV-u çox axtardım, araşdırdım ki, yəni mənə öyrədilən şəkildə yox, daha çox praktik olaraq özüm öyrəndim. Çoxa insanlar geri dönüş üçün təzədən bura daxil olur. Bu uzaq yoldur nisbətən. Məsəl üçün, elementar göstərimizdə daxil olacaqsınız bura və eyni prosedurları yenidən edəcəksiniz. Düşünün ki, əgər bir informasiyaya daxil olmaq istəyirsə, bütün bu uzun yollardan keçmiş olacaq. Bu hallar olmasın deyə mən sizə göstərəcəm ki, daha qısa yolu hansıdır. Görürsünüz, bu bildirişlər hər dəfə bizə gəlir. Yenə dedirəm, bununla narahat olmayın, bu bizim işimizi yüngülləşdirir. Bura daxil olduq və ikinci növbəti daxil olduğumuz yer burada. Yenə dedirəm, burada hər hansı bir əməliyyat etməyəcəyik. Sadəcə olaraq tanışdığımız məqsədi ilə ki, bunlar nədir, nə üçün yaradılıbdır.
bu hissəyə daxil oluruq. Bu nə deməkdir dostlar? E-gov portalı sən verilərkən bizə, yəni səlahiyyətli şəxs olaraq şirkətin təsisçisi, direktoru və s. kimi səlahiyyətli şəxslər olur əsasən. Amma ola bilər ki, e-gov portalından istifadə etməyimiz üçün rəhbərlik başqa bir digər şəxsə də həmin səlahiyyəti vermiş olur ki, yəni digər prosedurları etsin. Məsələ, müqavilənin təsdiq olunmasından getmir. Yəni, hal-hazırda bu bildirişlərə daxil olunması, baxmaq kimi buna dostluq deyirlər. Yəni, girişimiz varsa, bunun üçün nədir? Şirkət yeni bir həmin şəxs üçün, deyək ki, HR-lara bəzən bunu verirlər. HR üçün asan imza yenidən qeydiyyatdan keçirdir və artıq burada səlahiyyət verir ki, insan resursları e-govda hansı hissələrə girib baxa bilər. Yenə deyirəm, bu insan resursları sizi çaşdırmasın, ola bilər heç insan resursları olmasın, ola bilər ki, hansı bir başqa bir şöbə olsun ki, yəni, yenə deyirəm, bu çox nadirən istifadə olunan hissədir, amma yəni, bilməyinizdə hər hansı bir sıxıntı yoxdur. Burada görəcəksiniz, yəni səlahiyyətlər nələri vermək istəyiriksə, baxın, məsəl üçün tutaq, bunlardan birini tıklayırıq. Bu elektron imzadır, bu isə asan imzadır. Deyək ki, şəxsi asan imza ilə icazə vermək istəyiriksə, deyəsən, burada ümumiyyətcə məhdudiyyət qoyulubdur. Gördüyünüz kimi, buradan asan imzanı təsdiq ediriksə, məsəl üçün, burada yenə də baxın, həmin girişdə girdiyimiz nömrə şəklində artıq isə burada başqa bir şəxsi tanıdırıq. Nömrəni qeyd edirik, hansı şəxsə aid isə fin kodu daxil edirik və nömrəsini daxil edirik, burada müddətli və yaxud da müddət etmək olar və səlahiyyətlərin əsas məsələ baxın, budur, mən istəyirəm siz bununla tanış olasınız. Səlahiyyət verilmiş əməliyyatların sayı. Baxın, daxil oluruq bura. Burada səlahiyyətlər verilir ki, rəhbərlik digər bir şəxsə hansı səlahiyyətləri verə bilər. Düşünürəm ki, ekranda görürsünüz, amma yenə də təkrar deyə bilərəm ki, məsəl üçün, əmək müqaviləsinin bağlanması ilə əlaqədar əmək müqaviləsi bildirişlərinin daxil edilməsi, dəyişikliklərin təmin edilməsi, əmək müqaviləsinin reyestrdən istifadə və s. və ilaxır kimi gördüyünüz bütün bu prosedurlardan istifadə üçün, məsəl üçün, biz bir anda birini də təsdiq edə bilərik və yaxud da sona kimi hər birini də təsdiqləyə bilərik. Yəni, səlahiyyətlərin hər birini verə bilərik. Yenə də deyirəm, belə bir bunlardan etməkdən qorxmayın, yetər ki, təsdiq etməyəsiniz. Okey. Çıxış edək, buradan çıxaq. Buranı bağlayırıq. Bu qalıcıqlarımızı götürürük. Və bayaq dediyim kimi, dostlar, çox insan resurslarində çalışan əməkdaşlar həmin o dediyim kimi öncəki illərdə necə bizi qorxudurdularsa ki, yəni necə öyrətmişdilər, o şablon vasitəsi ilə gedirdik. Onlar burayla geri qayıdır, bu yenə dedirəm uzun yoldur. Bizə çox qısa yol var burada. Bu nədir? Baxın, görürsünüz, burada domik işarəsi, kiçik bir ev işarəsidir. Bura daxil olursa, həmin o pəncərəni bizə açır. Yəni, bu çox qısa, qısaldılmış yoldur. Burada isə əmək müqaviləsini bağlamaq səlahiyyəti olan şəxslər haqqında informasiyadır. Hal-hazırda bizim səlahiyyətimiz şəxsi yalnız gördüyünüz kimi bir nəfərdir. Nəriman Süleyman Salmanoğlu. Demək, bura biz yeni bir şəxsi də əlavə edə bilərik. Yenə deyirəm, bunu biz sərbəst etmirik. Yəni, rəhbərliyin qərarı varsa, əgər sizə deyəcəklər ki, hansısa bir şəxsi qeydiyyatdan keçirdin, hansısa bir şəxsi, yəni yeni səlahiyyətli bir şəxs olaraq bura daxil edin, o halda daxil edəcəksiniz. Bu nə deməkdir, yoldaşlar? Demək, var ki, şirkət rəhbəri, qeyd elədiyim kimi, şirkət rəhbəri və yaxud da təsisçisi müqavilələri imzalayır. Və yaxud da ola bilər ki, təsisçi
və ya da direktor məzuniyyətdə ola bilər, ola bilər ki, ölkə xaricində ola bilər və o həmin bu bildirişlərin təsdiq olunması və s. və ilaxır kimi işlərdən bir müddətlik uzaqlaşdırılmış ola bilər, yəni hər hansı bir məqsədlə. Bu halda səlahiyyətli şəxs olaraq direktor müavininə vermək olar və yaxud da daha digər səlahiyyətli bir şəxs təbii ki, əmirləşdirilmiş şəkildə vermək olar. Buradan fin kodu daxil edirik. Daxil etdiyimiz anda üçün punktlar görürsüz, fin kodu əlavə etdikdə bu boz hissələrdə avtomatik şəxsin informasiyası düşəcək. Mən sizə nümunə olaraq göstərmək istəyirəm burada. Bu sizə nə verəcək? Amma bunu mən sizə axırda göstərəcəm. Tam axırda ki, bu səlahiyyətli şəxslərin istifadə edilməsi bizə nə qazandıracaq, nə kimi üstünlüyü var. Hal-hazırda burada işləməyəcəm. Bütün qəbul, dəyişiklik, xitam bu proseduları etdikdən sonra mən sizə bunu göstərəcəm. Bura giriş edəcəyik və deyirəm, praktik olaraq istəyirəm görəsiniz. Hal-hazırda burada etsəm, siz praktik olaraq burada görməyəcəksiniz ki, mənim etdiyim nəyi dəyişdirdi. Yenə qayıtmağımız üçün, baxın, bu hissəyə evə daxil oluruq. Asan yolu. Və nəhayət aşağıda, yəni hər bir insan resurslarında çalışan şəxslərin daha çox istifadə etdiyi, daha çox belə deyək də məşğul olduqları sahələr bunlardır. Bu əmək müqaviləsinin bağlanması ilə əmək müqaviləsi bildirişinin daxil edilməsi, qısaca müqavilənin bağlanmasıdır. Bu əmək müqaviləsinə dəyişikliklərin edilməsi ilə bağlı əmək müqaviləsi bildirişinin daxil edilməsi, bu isə qısaca müqavilələrə dəyişikliklərin edilməsi, ola bilər əmək haqqı dəyişikliyi oldu, ola bilər şirkətlər olaraq şərt dəyişikliyi oldu, ola bilər ki, vəzifə dəyişikliyi oldu və s. və ilə axır kimi bütün onlar hamısı burada edilir və əmək müqaviləsinə xitam verilməsi ilə bağlı əmək müqaviləsinin bildirişinin daxil edilməsi. Bu da qısaca andır. Yəni, gördüyünüz kimi, qəbul, dəyişiklik və xitam burada edilir və burada isə əmək müqaviləsi bildirişinin reyestridir ki, bütün istər qəbul, istər dəyişiklik, istərsə də xitam hər biri bura düşür. Mən indi buradan bir nəfərin fin kodunu götürmək istəyərdim ki, sizə bütün proseduraları göstərim ki, qəbul, xitam necə olur. Bunu bir qədər tez edəcəm. Bu sizi çaşdırmasın yoldaşlar. Bura qayıdacaq. Bu sadəcə olaraq mənə fin kodun götürməsi ilə əlaqədar lazımdır. Bura qədər hər hansı bir sualınız var. Düzdür, hər hansı bir məlumat verməmişəm hələ ki, amma yenə də ola bilər sual varsa buyura bilərsiniz. Okay. Daxil olduq bura. Demək, burada görürsünüz belə bir pəncərə açılır ki, işə qəbul etməyimiz üçün bu da əslində son illər yaradılmış bir şeydir. Yəni, bu vaxta qədər bu yox idi. Birbaşa olaraq Eqovda rahat şəkildə istifadə edə bilirdik. Yəni, şəxsi qəbul edirdik, tam edirdik, amma bunu yeni yaradıblar. Bunu da əslində mən dəstəkləyirəm. Bu da insan resurslarının işlərini sayılır ki, asanlaşdırır. Görürsünüz, burada yeni ştat vahidi var və aşağıda da boş ştatlarımız var ki, hansı boş yerlərimiz var ki, işçiləri götürə bilərik. Bu asandır, mən sizə bunlar üzərindən seçməyəcəm. Mən istəyirəm ki, sizə ştatın açılmasını göstərim. Ştat necə açılır, ştatı vakansiyanı məşğulluğun saytında yerləşdirilməsi, bunların hamısını göstərəcəm. Demək, bunun üçün daxil oluruq bura. Yeni ştat vahidi hissəsinə daxil oluruq. Yenə də bura bir qədər gec açılacaq. Görürsünüz, bu bizim strukturamızdır, yəni bir şirkətin strukturudur.
struktur deyəndə nəyə nəzərdə tuturuq? Burada bir qədər bəsitdir əslində. Yəni bilirsiniz ki, hər şirkətin şöbələri var. Marketing şöbəsi, maliyyə şöbəsi, istehsal üzrə şöbəsi, satın alma şöbəsi və s. və ilaxır. Həmin o strukturun yaradılmasını siz burada edə bilərsiniz ki, deyək ki, bir ana struktur yaradırıq, insan üstarı və insan üstarı strukturun tərkibində də struktur yaratmaq olar ki, deyək ki, işə qəbul şöbəsi, təlim inkişaf şöbəsi, kargüzarlıq şöbəsi və s. və ilaxır. Bütün bunlar mən sizə hal-hazırda göstərəcəm. Demək, gördüyünüz kimi burada struktur yerə deyirəm, əsasən mənə verin Asan İmzada sürənə, nəqliyyatla əlaqədardır deyə əsasən marşrut xəttlərinə struktur verilibdir. Və biz burada yeni bir struktur yaratmalı ola bilərik. Bundan əlavə, baxın, görürsünüz burada əmrlərin reyestri var. İndiyənə qədər verilmiş bütün əmrlər ştat vahidində bura gəlir düşür. Mənə ən sonuncu əmrə baxmaq lazımdır ki, ondan istifadə edəcəm. Demək, 123 və iyulun 7-si. Burada yeni iş yerinin əlavə edilməsi. Yeni iş yeri əlavə edilməsi, dostlar, burada hər hansı bir bizə buradakı gördüyünüz strukturların tərkibində bizə verəcək. Bizə isə lazımdır, özümüz yeni bir struktur yaradaq və həmin o strukturun tərkibində hər hansı bir vəzifəni yarada bilək. Görürsünüz, burada struktur vahidinin əlavə edilməsi hissəsinə daxil olduq. Ola bilər, tez daxil oldum. Mən sizə göstərim. Baxın, bura əmrləri reyestridir. Bura iş yerinin əlavə edilməsi. Bu isə struktur vahidinin əlavə edilməsi. Biz bu üçüncüyə daxil oluruq. Yeni bir struktur yaradırıq. Struktur vahidinin adı. Deyək ki, yazacaq insan üstarı. İnsan üstarı şöbəsi. Və əmrin nömrəsi, həmin bu strukturu nə vaxt yaratmışıq, yəni istərinə bir nömrə qoya bilərik, təbii ki, həmin o şöbənin əlaqədardır. Deyək ki, götürdük, əmrin nömrəsi olaraq qoya bilərik 75 və tövsiyə olunur ki, istənilən əmr verirsinizsə, onun yanında həmin əmrin ilini də qeyd edəsiniz. Çünki hər il əmrlər yenilənir. Və o, ola bilər ki, 75-ci əmir 2018-də də verilə bilər, 2019-da da verilə bilər. O, bizdə axtarış zamanı çətinlik yaratmasın deyə o baxımdan tövsiyə edilir ki, əmirlərin sonunda ili qeyd edək. 75 nömrəli əmir 21-ci ildə məxsusdur. Və əmrin tarixi burada, deyək ki, bugünkü tarixi qeyd edirik. Baxın, mən burada yadda saxlamayacağım, çünki mənə tapışırlar yadda saxlama əməliyyatı etməyim. Ləğv edəcəm, amma ümumilikdə strukturun yaradılması bu şəkildədir. Gördüyünüz kimi strukturu adını qeyd edirik, nömrəsini qeyd edirik, əmrin tarixini qeyd edirik. Nəyə görə bir izahat verim ki, nəyə görə yadda saxlamıram? Yaxlasam, geri dönüş olaraq silmə əməliyyatı çox çətindir. Burada bizdə silməyimiz üçün əmr tələb olunacaq ki, nəyə görə siz bunu silirsiniz? Orada punktlar bizə verir. Mən indi digərində göstərəcəm onu. Punktlar verir ki, səhvən daxil etmişəm, ştatda ixtisar olunubdur və yaxud da yəni, bu bizə lazım deyil və s. və ilaxin. Punktlar var, hər birini göstərəcəm. Bu baxımdan hal-hazırda təəssüf ki, uyğun deyil yadda saxlamağımız və ləğv edib basacağım. Amma mənə hal-hazırda, demək, həmin bu birinci, ilkin içərisində iş yeri yaratmaq. Görürsünüz, hər bir strukturanın özünün də altında alt başlıqları var. Yeni iş yerinin əlavə edilməsi, strukturun verilməsi, silmək və adının dəyişikliyinin edilməsi. Yeni iş yerinin əlavəsini edəcəm.
Amma deyim ki, struktur vahidinin əlavə edilməsini də etmək olar. Bayaq dediyim kimi, insan resursları düşünün ki, insan resursları departamenti strukturunu verdiniz və onun tərkibində başlıqlar verirsiniz ki, işə qəbul, təlim və kərgüzarlıq. Bu kimi strukturalar, istədiyiniz qədər struktura verə bilərsiniz və hər strukturanın tərkibində də iş yerləri aça bilərsiniz. Məndə hal-hazırda bu 46 sayılı marşrut xəttinin içərisində yeni iş vahidi əlavə edəcəm. Yeni iş vahidinin yerinin norması. Baxın, burada bizə verir 4-də 1-i, 2-də 1-i, 4-də 3-ü və tam olaraq. Bunlar əsasən yuxarıda olanlar dövlət strukturlarında olur ki, yəni full staff, yarım ştat kimi deyilən bir şeylər və s. ola bilər ki, hətta kiminsə ştatı yarım olmasın, 0-20 olsun. Bu baxımdan yəni bunların birini seçə bilərsiniz, amma özəl sektorlarda əsasən ya tam götürürük, ya da yarım götürürük, ya da tam götürəcəyik. Vəzifə olaraq, baxın. Burada bizə seçənəklər verir ki, əsas qrup, yarım qrup, kiçik qruplar və vəzifənin adı. Tövsiyə edirəm ki, buralardan axtarmayın. Buralarda axtarış etsəniz, yəni axtarışın içərisində itəcəksiniz. Əsasən axtarışı edirik burada. Bizə hal-hazırda sürücü vəzifəsi lazımdır və biz sürücü olaraq yazırıq. O, fərq etməz, sürücü axtarış edə bilərsiniz və yaxud axtarış edə bilərsiniz fəhlə və yaxud axtarış edə bilərsiniz şöbə müdürü və s. və ilaxır. Burada axtarış edirik və hazır olun ki, axtarışda tam da istədiyimiz vəzifənin adı çıxmaya bilər. Ola bilər ki, sürücü axtaracaq, yəni həmin o ştatın içərisində, yəni bu bizə verilən vəzifələr dövlət tərəfindən yaradılmış vəzifələrdir. Yəni burada biz hər hansı bir müdaxilə edə bilmirik. Ola bilər sürücü seçəcəyik və axtarışın içərisində çıxacaq ki, sürücü əllə idarə olunan, sürücü minik maşını, sürücü avtobus və s. və ilaxır. Yəni tam şirkətimizə uyğun olanı seçəcəyik. Əgər 100% sürücü adı çıxmayacaqsa, artıq baxacağıq şirkətimizə və şirkət mövcud fəaliyyət sahəsinə uyğun olaraq seçim edəcəyik. Axtarış edirik və görürsünüz dostlar, burada bu qədər seçənək verir bizə. Fərqli adda demək, mənim bəxtim gətirdi ki, sürücü olaraq tam da uyğun olan var. Amma yenə də deyirəm, ola bilər ki, sürücü olmasın konkret olaraq, deyək ki, o vəzifənin adı olmayacaqdır və biz bunlardan birini şirkətə uyğun olaraq seçim edəcəyik. Amma seçim edəndə bir şeyə diqqət yetirin, həmin burada artıq seçim edəndə təkcə vəzifənin adına dostlar diqqət yetirməyin. Burada həmin təsnifata da baxın. Baxın, ola bilər ki, siz tapacaqsınız sürücü KAMAZ, amma burada sektor olaraq göstərəcək ki, restoran sektoru. Və yaxud da göstərəcək inşaat sektoru. Siz yəni bura baxandan sonra mütləq dərəcədə bu biri kiçik qruplara da baxın. Ki maksimum, yenə dedirəm, sizin şirkətinizə uyğun olan olsun. Yəni, əgər inşaat sektorusunuzsa, artıq inşaat sektoruna aid olan axtaracaqsınız. İctimai yaşa sektorusunuzsa, artıq o sahəyə uyğun olan axtarış edəcəksiniz. O baxımla deyirəm, yalnız bu hissəyə köklənməyin. Burada şirkət uyğun olaraq axtardıqca paralel gözünüz burada olsun ki, buralara uyğun, yəni sizin şirkətinizə uyğun sektoru seçəsiniz. Görürsünüz burada sənaye sektoru və məsəl üçün çıxır ixtisassız işçilər. İstəyirəm sizə tamlıqla göstərim ki, təəssürat yaransın. İdarə edicilər, daha sonra bu kimi kənarda görürsünüz kiçik başlıqlar. Yəni, ola bilər, yenə dedirəm, adı uyğun seçə bilərsiniz, amma qruplarda baxacaqsınız ki, şirkətinizin fəaliyyət sektoruna aid deyil. O baxmaq dərəcədə diqqətli olun. Yuxarıda mənə uyğun olan hissə var idi əslində. Sürücü adını. Aha. Və axtarış etməyimiz üçün biz nə edirik? Məsələn, baxırıq, sənaye qrupları, maşın operatını quraşdırıcıları, hərəkətdə olan avanıqların sürücüləri və operatorları, avtobus və yük avtomobillərin sürücüləri və sürücü. Aha, bu tam da bizə uyğundur. Biz seçim edirik və seçim yalnız bununla olmur. Aşağıda görürsünüz, seçənək verir ki, imtina və ya seç. Səhvən seçmişdiksə, imtinana basırıq, çıxır gedir. Amma düz seçiriksə, deyək ki, axtarış edən zaman buydusa, artıq
seçi tıklayırıq. Burada isə vəzifəni əl ilə daxil etmək. Baxın yoldaşlar, bayaq dediyim kimi, ola bilər ki, sürücü adı tam da sizin şirkətə uyğun olan olmasın. Məsəl üçün, axtaracaqsınız sürücü, sürücü adı tam çıxmır, çıxacaq deyək ki, var edicisi. Amma sizə lazımdır, sizin şirkətdə ştat sürücü ştatıdır. O halda bu punktu sizə veriblər ki, burada artıq sizin şirkətə uyğun olan vəzifənin ştatını yaradırsınız. Sürücü olaraq qeyd elədiniz. Ola bilər ki, yenə deyirəm, sürücü qeyd etməyəsiniz. Məsəl üçün, sürücü işi üzrə nümayəndə. Adətən belə vəzifələr ştatlarda, yəni bizim dövlət qulluğunun hazır olan ştatlarında olmur. Burada adda şirkəti olaraq, şirkətin tərkibində olan daxili qaydalara uyğun olaraq adlar verə bilərik. Bizə isə hal-hazırda sürücü lazım olduğu üçün sürücü adı qeyd edirik. İş yerinin sayı. Baxın, buna da diqqət yetirin. Əgər ştat olaraq bir sürücü yaradacaqsınızsa, deyək ki, bir nəfər verəcəksiniz, bir ştatı qeyd edəcəksiniz. Ola bilər ki, eyni anda 10-15 nəfər götürəcəksinizsə, elə burada artıq onu qeyd edə bilərsiniz. Məsələn, o nəfəri əgər mən yazsam, artıq eyni ştatdan 10 ədəd yaranacaq. Yenə deyirəm, bunu çalışın, suyu istifadə etməyəsiniz. Yəni, bildiyiniz kimi, məşğulluğa bağlıdır artıq e-gov portalı. Hər hansı bir vəzifəniz daimi sürətdə boş qalacaqsa, məşğulluqdan sizi narahat edəcəklər ki, vakansiya var, amma işçi qəbul etmirsiniz. O baxımdan ehtiyac olduğu qədər yaradırıq. Birdirsə bir, ikidirsə iki və yaxud da ola bilər ki, nəzərimizə tutmuşuq və əminik ki, iki gündən sonra yeni işçi götürəcəyik. O halda sayı dəyişə, yəni sayı öncədən yarada bilərik. Amma tənbəllik edərək ki, mən yaradım 10 dənə qoy orada qalsın, bu heç də tövsiyə edilmir, sizə problem yarada bilər. Burada yaradırıq, deyək ki, bir iş yeri, əmrin nömrəsi. Bayaq gördüyünüz kimi mən əmr nömrəsinə baxmışdım. Yoldaşlar, bu əmr nömrəsi biraz mübahisəli məqamdır. Çox adam deyir ki, işə qəbul əmri ilə eyni olmalıdır. Çox adam deyir ki, yox, ştat cədvəlinin nömrəsi ilə eyni olmalıdır. Yəni, bu barədə fikir ayrılığı var. Amma mən tövsiyə edirəm və işlədiyim müddət ərzində mən şəxsən bura ştat cədvəli nömrəsini qeyd edirəm. Hər il ştat cədvəli yenilənir. Hər ildə, yəni 2021-dir və yaxud 2020 bitdisə, 2021-ci ildə növbəti ştat cədvəli tərtib olunmalıdır. Belə bir situasiya var ki, dövlət büdcəsi ilə maliyyələşdirməyən şirkətlərdə, yəni bu özəl sektorlara əsasən, belə bir tələb yoxdur. Yəni, hər hansı bir yoxlama gələcəksə, sizdə ştat cədvəli yoxdursa, bundan əlaqədar sizdə sıxıntı yaranmaya bilər. Amma sırf bir şirkətdə səliqəyə, səhman yaratmağınız üçün, yəni qayda, qanun yaratmağınız üçün ki, daha rahat olsun, yəni hər nömrələrdə ilişib qalmayasınız deyə, tövsiyə edirəm ki, hər ili ştat cədvəlini yaradasınız. Və narahat olmayın, belə bir biraz yenidirəm, praktik olaraq çalışacağım, sizə yönlər verim. Əgər ştat cədvəliniz yanvar ayında tərtib edirsiniz ki, tutaq ki, deyə şirkətdə 5 nəfər işçi var və 5 nəfəri daxil etdim, burada sorun yoxdur. Yəni, siz il sonu həmin onu yenidən, yəni hər dəfə yeniləməklə, deyək ki, yanvarda artıq 5 ştatla işçiniz var. İyul ayına gəldik çatdıq, artıq yeni bir ştat yaradılmalıdır. Hə, o halda isə həmin o sonuncu yaradılmış ştat nömrəsindən istifadə edəcəksiniz. Yenidir, bu tez-tez yaradılan bir şeylər deyil. Sırf səliqə, qayda, qanun yaratmaq məqsədi daşıyır. Hətta şirkətiniz nə qədər kiçik olsa da gedəcəyiniz yer ola bilər ki, hətta elə bir yer olacaq ki, heç orada qəbul yoxdur və yaxud da yəni, heç ildə bir dəfə bir adam qəbul olma yoxsa yox, fərq etməz. İstənilən halda ştat cədvəlinizi hazırlıqlı şəkildə etməyinizi tövsiyə edirəm. Görürsünüz, yəni, bu qayda yeni yarandı və mən hər zaman, bu ştat cədvəli məndə hər zaman olubdur. Amma bu qaydanı yaradandan sonra çox mübahisə yarandı ki, bizdə özəldə
ştatın yaradılması vacib bir şey deyil, bu əmri nahaq qoyublar və s. və ilaxır. Yəni, burada sadəcə olaraq ildə bir dəfə verilən, maksimum iki dəfə verilən bir ştat cədvəlidir ki, onun yaradılması sizə üstünlük gətirəcək ki, nəyə ki, geri atacaq. Bu halda baxırıq, mən bayaq baxmışdım nömrənin içərisində. Sonuncu əmir 123 idi ştatın yaradılması və həmin ştatın yaradılmasının tarixini qeyd edirəm. Burada yoldaşlar bir şey deyim. Ştat cədvəli əgər 2021-in yanvarında yaratmışsınızsa, həmin tarixi də qeyd edəcəksiniz. Hər zaman ta ilin sonuna qədər yeni bir ştatınız yaranana qədər həmin tarixi qeyd edə bilərsiniz. Yəni burada belə bir sıxıntısı yoxdur. Siz ştatınızı yanvar ayında təsdiqləyirsiniz və qeyd edirsiniz ki, deyək şirkətdə bir müdür olacaq, 3 mütəxəssis olacaq və 5 sürücü olacaq. Və siz o ştatı təsdiqləyirsiniz yanvar ayında və ola bilər iyuna qədər götürməyəsiniz. Burada heç bir yenə deyirəm, sıxıntısı yoxdur. Nə də sizə heç kim deyə bilməz ki, nəyə görə ştatda qeyd eləmişsən ki, 3 nəfər sürücü olacaq, amma yoxdur. Yəni, bu ştatı yaradırsınız, yəni əlinizdə təbii o demək deyil, havadan yazırsınız. Yəni, nəzərdə tutulub ki, il ərzində bu qədər staff işçi götürəcəyik. Ondan əlaqədar sizdə boş ştatları yaya bilərsiniz. Demək, burada bəlkə tarix. Bunu əllə də daxil edə bilərik və yaxud da seçənəklərdən daxil edə bilərik. Mən hər zaman əllə daxil etməyə üstünlük verirəm. Çünki əllə daxil edəndə mənə görə səhvliklər daha az olur, nəinki avtomatik edilsə. Tarixi qeyd etdik və burada gəlir ştatdadırmı? Ya bəli seçənəyi var və yaxud da xeyr seçənəyi var. Biz bəli seçəcəyik, yəni özəl sektorlarda əsasən bütün vəzifələr olur. Əsasən, dövlət sektorunda isə ştatdan kənar deyə bir anlayış var. Bu anlayış, yəni özəl sektorlarda çox nadir hallarda rast gəlinir. Bu baxımdan biz qeyd edəcəyik bəli. Burada yoldaşlar, mən tam təsdiqləmək istəmirəm. Çatda məktublar gəlib. Ola bilər bu prosesdən kimsə sual versin. İstərdim ki, baxım. Amma buradan çıxmış olacağım. Yox, təəssüf edirəm, baxa bilməyəcəm. Amma səsli xayiş edəcəm sizdən. Bura qədər hər hansı bir çətinliyiniz varsa, çünki bu əməliyyəti mən yenidən edə bilməyəcəm. Bayaq dediyim kimi o imtina etsəm, artıq əmrləşdirməli olacağım. Hər hansı bir sualınız varsa, verə bilərsiniz. Okey, sual yoxdur. Bir dənə sualım var mənim. Bəs əmrin nömrəsi bəs eyni olaraq qalır, yoxsa siz məsələn... Bəli, bəli. Bəli, mən vurguladığım kimi xan, əgər ştatı il ərzində, ilin əvvəlində veririksə, fərq etməz, ilin əvvəlində görsünüz, mənim bayaq baxdığımda iyulun 3-ü sonuncu dəfə ştat yenilənibdir. Mən həmin əmirdən istifadə edirəm. Yəni, bu həmin müddət ərzində nəzərdə tutulmuşdu ki, 5 nəfər sürücü götürülsün və həmin 4 götürülüb, 5-ci isə boş qalıbdır. Anladım. Təşəkkür edirəm. Çox sağ olun. Amma yenə də deyirəm, bəzi fikir ayrılığı var ki, bunu da HR yoldaşlarım da tətbiq edir. Bu hissəyə işçinin qəbul əmrini qeyd edir. Yəni, bunu mən yenə deyirəm, tövsiyə etmirəm, amma edənlər var. Yəni, əmr nömrəsi hissəsinə işçinin nə vaxt qəbul edirsə, həmin əmrini qeyd edir. Yenə də baxım, yəni əgər... Yəni, mənim təcrübəmdə etdiklərim bunlardır. Yəni, hələ ki... Şükür, sıxıntısı olmayıb. Baxın, burada gəlirik, yadda saxla. Yuxan, mücazə ola bir dənə suala verim, mənə bu yeri gəlmişəm. İlk növbədə təşəkkür edirəm, çox gözəl izah edirsiniz. Bəs burada, məsələn, deyək ki, sürücü qeyd elədiniz də və ya başqa bir vəzifə. Bəs orada, yəni bu portalda vəzifə öhdəlikləri barədə də nəsə bir məlumat gedirmi, yoxsa o məsələ yalnız əmək müqaviləsi bağlanında qeyd olunur? Yəni, deyək ki, məsəl üçün də sürücü və ya direktor mavini və ya hər hansı bir mühəndis qəbul olunursa, yəni bu məsələ ilə, yəni vəzifə öhdəliklərlə əlaqədar hər hansı bir nüans, hər hansı kəlmə yazılırmı? Yoxsa burada elə bir şey yoxdur, yəni bu nəzərə tutulmur? Ştatdan
Əgər ştatdan gedirsə, yəni məsələ həmin ştatın yaradılmasından gedirsə, xeyr, orada vəzifə öhdəliyi deyə bir şey yoxdur. Yox, işə qəbul ediriksə şəxsi, indi mən sizə göstərəcəm həmin ştata işçini qəbul edəcəyik. Həmin o ştatda artıq vəzifə öhdəliyi olan punkt var. Onu göstərəcəm. Orada bəli, vəzifə öhdəliyini geniş şəkildə qeyd etməlisiniz ki, işçi, yəni işçidən lazım olan işlər nədir, nələr də öhdəliyində var, nələri şirkətə olaraq təqdim etməlidir. İcazənizlə bir dənə də bunu aydınlaşdırım, bu məsələ ilə qədər. O vəzifə öhdəliklərini hər bir şirkət özü istədiyi kimi formalaşdırır, yoxsa ki, nazirliyin xüsusi və ya məşğulluq agentlikləri bir təlimatı var ki, o təlimata uyğun istinad edilir və oradan istifadə edir və müəyyən dəyişiklik, kiçik dəyişikliklər əlavə etmək, yəni spesifik şirkətdirsə, o yəni aşağı yuxarı bir dənə, iki dənə müəyyən vəzifələr var ki, funksional vəzifələr var ki, onu əlavə edir və bundan da deyək ki, bu artıq işçini götürdü və bu götürdüyü vəzifə öhdəliklərini və əmək funksiyalarına uyğun həm portala işlənilir. Həm də əmək müqaviləsində göstərilir və indi yəni ki, başqa deməli sənədlər də var ki, orada da göstərilir. Yəni bununla əlaqədar da əgər bir mənbə varsa, yəni o vəzifə öhdəlikləri hansı kitabdan və ya hansı təlimatdan götürür, onu da paylaşsa çox təşəkkür edərik, çünki çox önəmli məsələdir bu. Çox sağ olun. Mən təşəkkür edirəm verdiyiniz suala görə. Bu vəzifə öhdəliyinə əlaqədar, bəli, Nazirliyin xüsusi bir saytı var. Mən istəsəniz, təlimdən sonra həmin saytın linkinə ataram. Orada vəzifə öhdəlikləri qanunvericiyə uyğun olaraq maksimum dərəcədə dəqiqliklə qeyd olunub. Amma bir nüansı deyəcəm ki, bir vəzifə, orada təəssüf ki, bir vəzifə haqqında 3-4-5 vərəqlik, yəni təlimatlar qeyd olunur ki, yəni bir vəzifə nələr tələb olunmalıdır və nisbətən çox geniş tələblərdir. Yəni, bəzi tələblərdir ki, heç şirkətlərdə o həmin tələblərə ehtiyac yoxdur. Hə, bu halda artıq düz qeyd elədiniz, şirkətə uyğunlaşdıraraq, təbii ki, yenə deyirəm, qanunvericiliyi pozmamaq şərti ilə şirkətə uyğunlaşdıraraq vəzifə öhdəliklərini dəyişdirmək olar. Ola bilər ki, vəzifə yəni həmin o əsas baza olaraq informasiyanı mütləq dərəcədə həmin o sayta istinad verilməlidir. Yəni o əsas baza oradan götürülür. Yəni biz havadan, sudan vəzifə öhdəliyini yarada bilmərik. Yəni əsas anlayışları götürürük və yenə də deyirəm yoldaşlar, yəni insan resursları hər zaman demişəm, sehirli çubuğu yoxdur və heç bir sahə üzrə ola bilər ki, anlayışı olmaya bilər və bu normaldır. Biz öz sahəmizi daha peşəkar bilə bilərik, amma istər nəqliyyat şöbəsi olsun, istər mühasibatlıq şöbəsi olsun, biz daha dərinliyinlə bilmirik ki, həmin şöbəyə hansı vəzifələr daha yaxşı olar ki, olsun. Hə, bu halda biz deyirik, həmin şöbənin şöbə rəhbəri ilə birbaşa olaraq əyləşirik və biz həmin o nazirliyin təqdim etdiyi vəzifə təlimatı da təqdim edirik və ondan da soruşuruq ki, baxın, sizə uyğun olaraq bir, yəni bir işçinin öhdəlikləri olaraq bunlardan hansını bizə tətbiq etsək daha düzgün olar, daha operativ olar. Və onun üzərində qeydlərini aparır və əlavə olaraq ola bilər ki, yenə də deyirəm, vəzifə öhdəliklərində xüsusi şirkətə uyğun olaraq spesifik incəliklər olmur. Həm o incəlikləri də daxil edə bilər. Yenə də deyirəm, qanunvericiliyi pozmaq şərtindən ola bilər ki, o incəliyi qeyd eləyə bilər, amma siz də insan resurslarında çalışmış bir şəxs olaraq deyə bilərsiniz ki, yox, bu incəlik təəssüf ki, bizdə qanunvericiliyi pozacaq. Məsələn, mənim təcrübəmdə olmuşdu belə bir şey. Nəqliyyat şöbəsi bildirir ki, mən istəyirəm həm ki, sürücü əgər maşını təmiz saxlamayacaqsa, ona cərimə tətbiq edək və bunu vəzifə öhdəliyinə qeyd edək. Və o halda mən qoşuldum ki, yox, təəssüf ki, cərimə qanunvericimizə görə edə bilmərik. Təbii ki, əgər əmək müqaviləsinə bağlamışıqsa, kollektiv müqavilə deyilsə, cərimə ilə edə bilmərik. Biz qanunverici uyğun olaraq inzibati tənbihlərin hər hansı birindən istifadə edə bilərsiz dərəcə çoxdursa, ya tam maddi məsuliyyətdən istifadə edə bilərik.